Hürmet tamaşaçılar, gününüz aydın. Hoş gelmişsiniz İktisadi Forum'a. Bugünləri yenidən neft gəlirləri məsələlərini müzakirə edəcəyik. Ancaq bu müzakirəyə keçməzdən öncə mən istərdim sizə iştirakçılarımızı təqdim edim. Qubad müəllim İbadoğlu əyləşib. Qubad müəllim İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəridir. Qubad müəllimin solunda Kənan müəllim Aslanlı əyləşib. Kənan müəllim İctimai Vəsaitlərin Monitoring Mərkəzinin rəhbərliyinə daxil olan şəxsdir. Məndən sağda Azər müəllim Mehdiyev əyləşib, İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin rəhbəridir. Hörmətli iştirakçılar, xoş gəlmişsiniz İqtisadi Foruma. Hörmətli tamaşaçılar, verilişin əvvəlində qeyd etdiyim kimi bugün yenidən neft gəlirlərinə dair söhbət aparacağıq. Bildiyiniz kimi, yəqin ki, sizlərdən çoxumuz bu mövzu ilə əlaqədar İqtisadi Forumu bir neçə dəfə seyr etmişsiniz. Buradakı aparılan söhbətləri dinləmişsiniz, buradakı söylənən rəyləri nəzərə almışsınız. Bugünləri nədən danışacağıq? Bugünləri bir daha neft fondunun bir institut olaraq əsas məqsədləri nədən ibarətdir? Neft fondunun institutlaşdırılmasında hansı normativ sənədlər rol oynayıb? Bugünləri onun fəaliyyətini hansı normativ hüquqi baza tənzimləyir? Neft fondunun büdcəsi necə formalaşır? Hansı istiqamətlərə yönəlir? Neft fondunun şəffaflığına dair söhbət aparacağıq. Yəni, bax, əsas müzakirə mövzuları bunlardır. Və mən istərdim ilkin olaraq sualımı məhz neft fondunun Azərbaycanda formalaşması tarixçəsində qısaca olsa da biz yenidən nəzər salaq. Neft fondu hansı normativ aktlar vasitəsilə idarə olunur, neft fondu gəlirləri tənzimlənir. Bax, bu barədə ilkin sualımı istərdim hörmətli Qubad müəllimə. Verim. Qubad müəllim, buyurun. Təşəkkür edirəm, Sabit müəllim. Əvvəla qeyd eləmək istəyirəm ki, Azərbaycan Dövlət Neft Fondu 11 ildir fəaliyyət göstərir və neft fondunun yaradılması ilə bağlı Azərbaycan Respublikası Prezidentinin fərmanı 29 dekabr 1999-cu ildə verilmişdir. Eyni zamanda 29 dekabr 2000-ci ildə neft fondunun yaradılması haqqında əsasnamə təsdiq edilmişdir. Və 2001-ci ilin yanvar ayının 5-nə qədər neft fonduna daxil olası vəsaitlər Milli Bankda açılmış xüsusi hesabda toplanırdı. 2001-ci ilin yanvar ayının 5-indən sonra artıq neft fondunda demək vəsaitlərin formalaşması dövrü başladı və bu dövrdə artıq neft fondunun vəsaitlərinin saxlanılması, idarə edilməsi, neft fondunun büdcəsinin gəlirləri, xərcləri və buna dair yeni normativ aktlar meydana çıxdı. Belə ki, 19 iyun 2001-ci il tarixində Azərbaycan Respublikası Dövlət Neft Fondunun valitasının saxlanılması və idarə edilməsi, yerləşdirilməsi haqqında əsasnamə təsdiq olundu. 12 sentyabr 2001-ci ildə isə Azərbaycan Dövlət Neft Fondunun büdcəsinin gəlirlərini və xərclərini tənzimləyən hüquqi sənəd meydana çıxdı. Əvvəlcədən qeyd edeyim ki, bu normativ sənədlərə əsasən Azərbaycan Dövlət Neft Fondunun büdcəsinin gəlirləri əsasən Azərbaycan Respublikasının hasilatın pay bölgüsü çərçivəsində imzaladığı kontraktlardan daxil olan mənfəət neftində Azərbaycan payının hesabına formalaşır. Daha çox böyük məbləğ oradan daxil olur. Eyni zamanda bildiyiniz kimi biz həmin kontraktları imzaladığımıza görə hökumət olaraq müəyyən bonuslar almışıq və həmin bonuslar da neft fondunun büdcəsində formalaşır. Əlavə olaraq axır hesab ödənişlər, mənfəət neftinin bölüşdürülməsindən, Azərbaycan Respublikasının payına düşən dividendlər və digər belə bu tipli deməli ödənişlər də neft fondunun gəlirlər hissəsini, büdcəsinin gəlirlər hissəsini təmin edir. Eyni zamanda neft fondunun gəlirləri artdıqca Azərbaycan Respublikasının Dövlət Neft Fondu həmin gəlirlərin idarə edilməsi, yerləşdirilməsi ilə məşğul olur və bu da neft fondunun artan gəlirlərinin özünün müəyyən qazanc, müəyyən gəlir gətirməsini şərtləndirir və həmin vəsait də hər il Azərbaycan Dövlət Neft Fondunun Azərbaycan Respublikası Prezidenti tərəfindən təsdiq olunmuş büdcəsinin gəlir hissəsində öz əksini tapır. Yəni bu neft fondunun gəlirlər hissəsini formalaşdıran deməli əsas mənbələrdir. Bu il üçün neft fondunun yaradılması məqsədləri hansılar idi? Məqsədlər çox qısa mümkün. Mən əvvəlcədən qeyd edeyim ki, bu daxil olan gəlirlərin bir deməli büdcədə, bir fondda
yığılması, saxlanılması əsas məqsəd buna söykənirdi. Amma bütün bunlarla yani yanaşı birbaşa bəli, daxil edilməmiş. Bütün vəsaitlər əvvəl qeyd elədim ki, məsələn, neft fonduna daxil olası vəsaitlər Milli Bankda xüsusi hesabda idi. Ondan əlavə müəyyən vəsaitlər büdcəyə gedirdi. Bəzi vəsaitləri Azərbaycan dövlət neft şirkətinə köçürürdülər. Neft fondunun yaradılması ilə məhz bu hasilatın pay bölgüsü çərçivəsində Azərbaycan Respublikasının əldə etdiyi gəlirlərin hamısını biz vahid bir fondda yığıb saxladıq. Bu cür vahid fondda neft gəlirlərinin yığılması hansı zərurətdən irəli gəlirdi? Yəni bunu etməsəydik nə olardı? Bunu etməsəydik, yəqin ki, müəyyən mənada pərakəndəlik olacaqdı. Bu neft gəlirləri bir neçə iqtisadi deyək ki, makroiqtisadi bunun deyək ki, hansı təsirləri, hansı neqativ effektləri ola bilərdi. Əvvəla qeyd edeyim ki, vəsaitlərin mərkəzləşdirilməsi onun uçotunun, qeydiyyatının və hesabat sisteminin daha düzgün qurulmasına xidmət edir. Və bir növ neft fondunun vəsaitlərinin mərkəzləşdirilmiş qaydada saxlanılması həm vəsaitlərin, həm də düzgün idarə edilməsi ilə bağlı imkanlar yaradır. Çünki artıq biz bu vəsaitləri idarə edən, demək olar ki, peşəkar bir komandanın formalaşması və digər istiqamətdə vəsaitlərin yerləşdirilməsinə məsul olan bir orqanın yaradılmasına qərar vermişdik. Və bu, hesab edirəm ki, çox düzgün qərar idi. Yəni 11 il bundan əvvəl belə bir qərarın verilməsi, demək olar ki, bu gəlirlərin şəffaflığı nöqteyi nəzərindən, bu gəlirlərin hesabatlığı nöqteyi nəzərindən ən vacib, ən zəruri sayılan addımlardan biri idi. Və vaxtında biz bunu edə bildik. Və bu fonda vəsaitin yığılmasının bir məqsədi ondan ibarət idi ki, vəsaitlərin bilirsiniz ki, hamısını biz gəlirlər daxil olduqca xərcləyib qutara bilməzdik. O gəlirlərin bir hissəsi idarə etməyə getməli idi, bir hissəsi ümumiyyətlə müəyyən valyuta səbətlərində yerləşdirilməli idi və təbii ki, bu vəsaitlərin idarə etməyə verilməsi, yerləşdirilməsi son nəticədə gələcək nəsillər üçün də həmin vəsaitlərin yığılıb saxlanılmasına xidmət edirdi. Yəni neft fondunun həm də bir funksiyası gələcək nəsillər fondu funksiyasıdır. Məsələn, bizim indi 2011-ci ilin əvvəlin olan məlumata görə Azərbaycan Respublikasının valyuta ehtiyatları 30 milyard dollara çatıbdır. Və onun böyük bir hissəsi neft fonduna yığılmış vəsaitlərdir. Təxminən 23 milyard dollara yaxın hissəsi. Yəni bu onu deməyə əsas verir ki, burada bir funksiya vəsaitlərin mərkəzləşdirilmiş qaydada yığılması, onun səmərəli şəkildə idarə edilməsi və xərclənməsi. Digər bir məqsəd isə yığılmış vəsaitlərin bir hissəsinin gələcək nəsillər üçün saxlanılması funksiyası bütövlükdə hamısı bir fondda cəmləşmişdir. Yəni yığım funksiyası da var, gələcək nəsillərə xidmət funksiyası da var, eyni zamanda istehlak funksiyası da var. Çünki biz hər il Azərbaycan Dövlət Neft Fondunun büdcəsinin gəlir və xərclər hissəsini təsdiq edirik və qeyd edim ki, 2011-ci il üçün biz Azərbaycan Dövlət Neft Fondunun gəlir hissəsini 9 milyard 132 milyon manat səviyyəsində təsdiq eləmişik. Xərclər hissəsinin isə 6 milyard 886 milyon manat səviyyəsində. Çox sağ olun, Qubad müəllim. Mən istərdim beynəlxalq təcrübəyə də bir nəzər yetirək. Azərbaycan təcrübəsi artıq bu barədə söhbət getdi. Kənan bəy, istərdim bu sualla sizə müraciət edim. Digər ölkələrin təcrübəsi nəyə göstərir? Onlarda bax, belə bizim kimi neft gəlirləri böyük miqdarda daxil olan ölkələrdə bu məsələyə münasibət necədir? Onlarda da fondlar yaradılır mı? Buyurun. Təşəkkür edirəm, Sabit müəllim. Əslində, məsələn, beynəlxalq təcrübə ilə bağlı olan hissəsi həm də bizim neft fondunun hansı zərurətdə və hansı şəraitdə yaralması məsələsinə də əlavə bir aydınlıq gətirir. Belə ki, hələ 90-cı illərin ortalarında beynəlxalq təşkilatların, Dünya Bankının, IMF-in hesabatlarına baxsanız, görək ki, artıq həmin vaxtlardan bu məsələ Azərbaycan hökumətinin tövsiyə kimi qarşıya qoyulurdu ki, daxil olan vəsaitlərin toplandığı ayrıca bir təsisat yaransın. Çünki hələ 60-70-ci illərdən resursla zəngin ölkələrdə bu cür təcrübə yaranmışdı. Ki, bəyək Qubat müəllim deyilən funksiyalar həm gələcək nəsillər üçün yığım funksiyası həyata keçirilsin, həm də daxil olan vəsaitlər birbaşa iqtisadiyyata daxil olub, makroiqtisadi balansı və s. pozmasın. Bu baxımdan ayrıca belə bir təsisatın yaralması hələ 20-ci əsrin 60-70-ci illərindən başlanır. Uğurlu örnəklərdən biri təbii ki, Norveç fondudur, hansı ki, belə də mümkünsə 69-cu ildə Norveçdə başlayan bu yeni enerji bumundan sonra
90-cı ildə tam bərqərar olundu və daha sonra dəfələrlə reforma uğradı. Və bir məsələni də deyim ki, beynəlxalq təcrübədə resursla zəngin ölkələrin hansılar ki, bu cür əlavə bir fond yaradıblar, onların təcrübəsi müşahidə edəndə görür ki, fondlar onların statusu, hüquqi bazası və digər maliyyə subyektlərlə münasibətləri dəfələrlə islahatlara məruz qalır. Bunun isə göstərir ki, qlobal miqyasda belə bir lazımı bir benchmark model tapılmayıb. Norveç fondu özü dəfələrlə bu cür reformlara uğradı. Ən son 2006-cı ildə Norveçdə baş verən o böyük pensiya reformları çərçivəsində ümumiyyətlə fondun adı və təyinatı dəyişdi və qlobal neft fondundan qlobal pensiya fonduna çevrildi. Yəni, bunun bir zərurət də burada ondan ibarət idi ki, Norveç bir Avropa ölkəsi olaraq demografik baxımdan getdikcə yaşlaşan bir əhaliyə malikdir və orada elektoratın önəmli hissəsi yaşlı insanlardır və onlara belə bir həm də siyasi mesaj vermək lazım idi ki, hökumət sizin qayğınıza qalır gələcəkdə də və s. Və onu da deyim ki, heç də resurslu zəngin ölkələrin hamısı fond yaratmaq təcrübəsindən istifadə etmir. Onların bəziləri bu vəsaiti büdcə daxilində əlavə bir fond kimi saxlayırlar. Ancaq istənilən halda daxil olan vəsait milli iqtisadiyyatın o xərcləmə norması və kapasitəsindən böyükdürsə, bu hansısa formada yığılıb saxlanılmalıdır. Azərbaycan fondunun unikallığı ondan ibarət edir ki, həm də bu MDB-də ilk fond idi. Həm Qazaxıstanda, həm Rusiyada fondlar Azərbaycandan sonra yaradıldı. Digər bunun unikallığı ondan ibarət edir ki, biz beynəlxalq təcrübəyə baxanda görürük ki, bu tipli və yaxud da analoji oxşar fondlar iki fərqli institusional statusda yaradılır. Onların bəziləri elə Rusiya, Qazaxıstan, Norveç timsalında olduğu kimi daha çox Maliyyə Nazirliyi nəzdində fəaliyyət göstərirlər. Onların bizdə kimi ayrıca institusional müstəqilliyi yoxdur. Digər fondlara baxdıqda isə onların heç bir çoxu adında fond sözü yoxdur. Məsələn, Ərəb ölkələrinin, Singapurun təcrübəsindən, ümumiyyətlə Cənubi və Cənub-Şərqi Asiya ölkələrinin təcrübəsindən baxdıqda görürük ki, onlarda əslində faktiki bu cür rifah fondları funksiyasını həyata keçirən təşkilatlar var, amma onlar iri maliyyə korporasiyaları kimi fəaliyyət göstərirlər. İri maliyyə korporasiyaları kimi və onların investisiya siyasəti, investisiya portfelini idarə etmə siyasəti daha açıqdır, daha aqressivdir. Məsələn, konkret olaraq bizim fond daha konservativ siyasət yürüdür bu baxımdan və çalışır vəsaitlər daha çox az riskli və eyni zamanda da təbii ki, az riskli maliyyə alətləri həm də az gəlirlidir. Az riskli və az gəlirli maliyyə alətlərinə investisiya edir və investisiya portfelinin hal-hazırda 80% civarında bir məbləği demək olar ki, bu cür zəmanətli istiqrazlardan ibarətdir. Və digər hissələr də, belə deyək, daha çox zəmanətli maliyyə alətlərinə investisiya edilib. Bizim konkret olaraq neft fondumuzun aktivləri. Bundan başqa digər bir məsələ sırf institusional yaranma dövrünün fondların zərurəti ilə bağlı idi və hansı siyasi mühitdə yaradılması ilə bağlıdır. Məsələn, Azərbaycanda bu cür fondun əvvəlki dövrlərə nisbətən, yəni müharibədən sonra nisbətən siyasi stabil bir şəraitdə yaradılmasının özünün də önəmi oldu. Çünki bütün tədqiqatlar da göstərir ki, stabillik şəraitində fondların xərcləmələri nisbətən qeyri-stabillik dövrünə nisbətən, həm hərbi, həm siyasi qeyri-stabillik dövrünə nisbətən daha rəvan gedir. Hökumətin özünə də arxayınçılıq var və daha rahat laqlara bölərək mərhələli bu cür xərcləmə həyata keçirirlər. Nisbətən qeyri-stabillik olduqda isə olan vəsaitin tez bir zamanda xərclənməsi meyli var. Eyni zamanda Azərbaycan fondu yaradılarkən, məsələn, konkret olaraq Rusiyada kimi o cür cəmiyyətdə geniş, negativ bəzi rezonanslar doğurmadı. Əksinə, bununla bağlı gözləntilər çox müsbət idi. Rusiyada yəqin ki, xatırlarsınız, 2003-cü ilin son aylarında Xodorkovski, Yukosun rəhbəri həbs olundu. 2004-cü ilin yanvarından stabilləşmə fondu yaradıldı və bu günə qədər də Rusiyada hələ də mübahisə olunur ki, Yukosun o müsadirə olunan aktivləri stabilləşmə fonduna transfer olundu mu reallıqda və onun əsasında mı yarandı bu fond? Və daha sonra Rusiya özü də islahatlara getdi və öz fondunu iki yerə böldü. Rezerv fondu yaratdı stabilləşmə fondu əsasında və milli rifah fondu. Və qeyd etmək istədiyim ümumiləşdirsək ondan ibarətdir ki, bu fondlar beynəlxalq miqyasda hər bir ölkənin iqtisadiyyatının strukturuna, sosial tələblərə əsasən yaradılır və gördüyümüz kimi Rusiya və Norveçin timsalında daha çox
yaşlanmaya demografik baxımdan məruz qalan ölkələr bu fondlarda mühüm şəkildə pensiya məqsədləri qoyurlar. Çünki Rusiyanın özünün də Milli Rifah Fondu, o ikinci pillə fond əslində bu məqsədləri qarşıya qoyub. Uzun müddətli dövrdə pensiya, sosial təminat xərclərinin davamlığı təmin etmək məqsədi qarşıya qoyub. Yəni, bu baxımdan hər bir ölkə öz bu institutları təsis edərkən öz ümumi sosial-iqtisadi zərurətindən çıxış edir. Ancaq burada bir məsələ də var. Nəyə görə bu fondlar tez-tez reformlara məruz qalırlar? Baxın, bu reformlar bir institutlar təsisatlardır. İnstitusionalizmin banisi Douglas North da deyirdi ki, institutlar əslində oyun qaydalardır. Əslində bu fondların onların statusunun dəyişməsi, reformlar həm də yeni oyun qaydaları deməkdir. Çünki dünyanın heç bir yerində bu cür reformlar, fondların islahatları, dəyişikliklər sırf optimal maliyyə idarə olunması modelinin axtarışı cəhdləri deyil. Burada həm də maraq qruplarının təsiri var, siyasi faktorların təsiri var və s. Və bütün bunlar beynəlxalq təcrübədə fondları zəruri edən şərtlərdən biridir. Cənab bəy, təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın. Qısa aradan sonra müzakirəmiz davam edəcək. Hörmətli tamaşaçılar, söhbətimiz davam edir. Mən istərdim növbəti, bax, bu söhbətimizin davam hissəsində xərclər barədə söhbət açıq. Yəni, neft fondunun vəsaitləri, Qubad müəllim bayaqları qeyd etdi. Son açıqlamalara görə hardasa təxminən 23 milyard dollara yaxınlaşıb. Amma rəsmi neft fondunun web səhifəsində demək, 1 oktyabr tarixinə olan son rəqəm fondun aktivləri 21 milyard 720 milyon təşkil edirdi. Təbii ki, bu 4-cü dövrdə bir qədər də artıb, 4-cü rübdə və İndi daha böyük məbləğdədir. Xərclər həmin tarixə, yəni keçən ilin oktyabrın 1-nə 16 milyard 757 milyon Azərbaycan manatı məbləğində olub və bu xərclərin hansı istiqamətlərə yönəlməsi məsələsinə dair mən istərdim Azər müəllimlə xahiş edək. Azər bəy, hansı istiqamətlərə yönəlir? Bax, bu xərclər. Biz burada iki məsələyə diqqət yetirməyin məqsədə uyğundur. Bir, növbəti ilin belə deyək ki, dövlət neft fondundan xərcləmələri, hansı layihələr həyata keçirilir. Və bir də ümumiyyətlə dövlət neft fondunun indiyəcən tövqdə vəsaitlər hansı istiqamətlərdə xərclənib. Və artıq burada bayaqlar Qubad məmdə qeyd elədi ki, ötən ilin dövlət neft fondunun gələn ilin büdcəsi təsdiq olunarkən gəlirlər hardasa 9.1 milyard. Xərclər isə deməli 6.9 milyard həcmində deməli təsdiq olunub. Yəni bütövlükdə gələn üçün büdcəyə dövlət neft fonduna gələn vəsaitin deməli 74-75.4% xərcləməsi nəzərdə tutulur. Bu vəsaitlərin böyük bir hissəsi, yəni gələn il üçün bütün xərclərin 94.1% dövlət büdcəsinə transfer təşkil edir. Ümumiyyətlə, dövlət neft fondundan dövlət büdcəsinə transferlər hər il dövlət neft fondu xərclərinin əsas üstün hissəsini təşkil edir və əgər gələn ilin büdcəsi dövlət neft fonduna gələn üçün xərclərdə nəzərdə tutulan vəsaitləri də nəzərə alsaq, gələn ilin sonuna kimi bütövlükdə neft fondundan 25.7 milyard manat vəsaitin xərclənməsi gözləndir. Yəni, ilin indiyəcən bütün dövr ərzində bu vəsaitin 88.9% dövlət büdcəsinə transfer təşkil edir. Bəli, bu da haradasa 22.7 milyard manat eləyir. Yəni, bu hər zaman dövlət neft fondunun əsas xərc maddəsi olaraq qəbul olunur. Təbii ki, artıq burada neft fondundan dövlət büdcəsinə transferlər və bu əlaqə məsələsi, xüsusi bir müzakirə məsələsi, yəqin ki, biz buna davamında toxunacağıq. Ondan əlavə, gələn ilin dövlət neft fondunda əsas xərcləri biri qaçqın və məcburi köçkünlərin deməli, sosial məişət problemlərinin həlli ilə bağlı xərclərdir. Buna 110 milyard manat vəsait ayrılır. Elə buradaca qeyd edeyim ki, bu istiqamət dövlət neft fonduna vəsait xərclənməsi başlanandan üzü bəri hər il xərclərdə əsas olan yəni bölmədir. Yəni 2001-ci ildən üzü bəri bu istiqamətə neft fonduna vəsait ayrılır. Yəni, dövlət büdcəsinə transferdən
Əlavə. Əlavə, bəli, bəli. Ən böyük xərc istiqaməti. Xərc istiqaməti budur. Bəli, yəni belə deyək ki, və bu daimi xərc istiqamətidir. Gələn üçündə bura 110 milyard manat vəsait ayrılır. 110 milyon, üzr istəyirəm, 110 milyon manat vəsait ayrılır. Və bütövlükdə indiyəcən, yəni 2001-ci ildən üzübəri bu xərc istiqamətinə 828 milyon manat vəsaitin ayrılması, yəni gələn il vəsaitini nəzərə alsaq, üzr istəyirəm, bu ilin vəsaitini nəzərə alsaq, bu 828 milyon manat vəsait eləyəcək. Növbəti bir xərc maddəsi gələn il üçün, yəni bu il üçün dövlət neft fondundan əsas ayrılan vəsait, bu Samur-Abşeron suvarma su sisteminin yenidən qurulması layihəsinə ayrılan vəsaitdir. Bu da 110 milyon manat vəsait nəzərdə tutulur. Bu istiqamətdə bu layihəyə vəsaitlər 2006-cı ildən ayrılmağa başlayıb və bu ilki vəsaitlər nəzərə alınmaqla, yəni bu ilin sonuna artıq bu fonddan ayrılan vəsaitin məbləği 600 milyon manatı keçəcək. Yəni, bu da gördüyümüz kimi böyük layihələrdən biridir. Üçüncü bir istiqamət, bu yenə də demək, dövlət neft fondunun xərc istiqamətlərində çox mühüm və əsas layihələrdən biri sayılan Oğuz-Qəbələ-Bakı su kəməridir. Yəni, bildiyimiz kimi bu kəmərin tikintisinə faktiki olaraq deməli 2004-cü ildən start verildi və vəsaitlərin ayrılması prosesi getdi və belə deyək ki, artıq ötən dekabrında bu, belə deyək, Oğuz-Qəbələ su kəmərinin rəsmi açılışı həyata keçirilib. Lakin orada, belə deyək, işlər hələ davam edir və gələn üçün bu istiqamətdə 33,5 milyon manat vəsait ayrılıb. Əgər bu ilin büdcəsində, bəli, bu ilin büdcəsində bura 33,5 milyon manat vəsait ayrılıb. Ancaq bütövlükdə, deməli, Dövlət Neft Fondundan Oğuz-Qəbələ-Bakı su kəmərinin maliyyələşdirilməsinə bu ildə nəzərdə tutulan vəsait biz belə deyək ki, hesablayanda 781 milyon manat vəsait olur. Yəni, faktiki olaraq bu, deməli, həmin layihənin 1 milyard dollara yaxın bir xərcə başa gəlməsini göstərir. Daha bir istiqamət gələn bu il üçün, bu ilin büdcəsində bu Bakı-Tbilisi-Qars layihəsinin maliyyələşdirilməsidir. Bildiyimiz kimi bu da Azərbaycan üçün regional və beynəlxalq əhəmiyyət daşıyan çox mühüm layihələrdən biridir və 2007-ci ildən hər il Dövlət Neft Fondunun xərclərində bu istiqamətə vəsait ayrılır. Bu il üçün bu layihəyə 80 milyon manat vəsaitin ayrılması gözlənilir. İlin sonuna qədər, əgər bu vəsaitə tam xərclənərsə, yəni adətən əvvəlki illərdə bu layihəyə nəzərdə tutulan vəsaitlərin tam mənimsənilməsi olmayıb. Yəni layihənin gedişində müəyyən problemlər yaranır. Və ona görə də hər zaman ayrılan vəsait sonradan azaldılması həyata keçirilir. Bütövlükdə bu il ayrılan vəsaitə nəzərə alınmaqla bu layihə 162 milyon manat artıq vəsaitin ayrılması gözlənilir. Dövlət Neft Fondunun mühüm layihələrindən və ölkəmiz üçün əhəmiyyət layihələrindən biri Azərbaycan gənclərinin xaricdə təhsil alma proqramıdır. Bu 2007-2015-ci illər üçün nəzərdə tutulan proqramdır. Bu istiqamətə bu ilin Dövlət Neft Fondundan 15 milyon manat vəsaitin ayrılması nəzərdə tutulub. Yəni, bu istiqamətə də bildiyimiz kimi hər il tələbələrin xaricdə təhsil almasına vəsait ayrılır. Məsələn, ötən il bu istiqamətə 10 milyon manat vəsaitin ayrılması nəzərdə tutulmuşdu. İndiyəcən üst-üstə, belə deyək ki, bu ötən ilin sonuna kimi üst-üstə bu istiqamətə 20 milyon manata qədər vəsaitin ayrılması baş veribdir. Bunlar demək olar ki, Dövlət Neft Fondunun əsas xərcləmələridir və daha nəhayət sonuncu xərc maddəsi bu Dövlət Neft Fondunun özünün idarə edilməsinə bağlı xərclərdir. Bu istiqamətə 57,5 milyon manat vəsait ayrılıb. Bu xərc istiqaməti ilə bağlı əslində doğrudan da müzakirə olunmalı məsələlərdən biri ondan ibarətdir ki, Dövlət Neft Fondunun özünün idarə olunması xərcləri ilə vəsaitlərin idarə olunması xərcləri bir-birindən ayrılmalıdır. Ümumiyyətlə, bizdə Dövlət Neft Fondu özü bir dövlətin idarə etmə strukturları içərisində bir qurum olaraq qəbul olunursa, Dövlət Neft Fondunun özünün idarə edilməsi ilə bağlı xərclər nə üçün Dövlət Neft Fonduna nəzərə alınması özü mübahisə obyektidir. Ona görə ki, bu vəsaitlər dövlət büdcəsindən ayrılmalıdır. Yəni, bu büdcədən ayrılmalı olan dövlət idarə etmə qurumlarının saxlanması xərclərindən ibarət olmalıdır. Dövlət Neft Fondunun... Deyək ki, Neft Fondundan konkret layihələrə ki, ayrılır. Elə onlar da ümumi büdcəyə transfer... Zaman-zaman biz ümumiyyətlə, yəni burada da Dövlət Neft Fondunun fəlsəfəsindən danışılanda, ümumiyyətlə bu cür fondların fəlsəfəsindən danışılanda, bu fondların bir akkumulyasiya mənbəyi, vəsaitlərin cəmlənməsi mənbəyi olmasını göstərmişdiksə, şəffaflığın təmin edilməsi baxımından, ümumiyyətlə səmərəli idarə etmə baxımından biz bu məsələlərə yəqin toxunacağıq. Bütövlükdə vəsaitlərin məhz Dövlət Neft Fondundan dövlət büdcəsinə ayrılması vasitəsilə həyata keçirilməsi daha məqsədli olundu. Çünki bu gün Dövlət Neft Fondunun özünün
həm ştat vahidlərinin sayı, həm tövlükdə institusional qurumu ayrılan layihələrin hər biri üzrə vəsaitlərin səmərəli xərcləməsinə imkan vermir. Onsuz da bu vəsaitlər, belə deyək ki, vahid xəzinə hesabı vasitəsilə belə deyək ki, layihələr üzrə ayrılır və Maliyyə Nazirliyinin nəzarət imkanları genişdir. Yəni, bu baxımdan vəsaitlərin bir hissəsinin dövlət büdcəsinə transfert olub, oradan müxtəlif layihələrə yönəldilməsi, başqa bir hissəsinin isə, belə deyək, bunun nə qədər strateji əhəmiyyətli olmasına, əsaslandırılmasına baxmayaraq, birbaşa, belə deyək, dövlət neft fondundan maliyyələşdirilməsi məsələsi də zaman-zaman müzakirə məsələsidir və biz vətəndaş cəmiyyəti olaraq hər zaman bu məsələyə bir aydınlığın gətirilməsi tərəfində olmuşuq. Yəni, hesab edirik ki, əslində dövlət neft fondundan hər hansı bir halda birbaşa layihələrə vəsait ayrılması düzgün deyil. Yəni, vəsaitlər il ərzində xərclənməsi nəzərdə tutulan vəsaitlər büdcəyə transfert olsun. Qoy məqsədli transfert olsun. Yəni, büdcədə həmin xərci maddəsi otursun, büdcəyə transfert olsun və büdcə vasitəsilə bundan nəzarət etmək imkanları olsun. İmkanları artar mı nəzarət? Çünki belə biz bilirik ki, büdcəyə konkret olaraq filan layihəyə, Azərbaycan üçün əhəmiyyətli layihəyə filan qədər vəsait ayrılıb, hansı illərdə nə qədər vəsait. Büdcəyə ümumi transfer məbləğində bu vəsaitlər keçərsə, sonra biz ayrı-ayrı layihələr üzrə xərcləri izləyə biləcəyikmi? Onsuz da belə deyək ki, burada transferin təbii xarakteri də fərqli ola bilər. Əvvəla bunlar konkret bu layihələr adı altında transfert oluna bilər. İkinci bir istiqamətdə onsuz da dövlət neft fondundan dövlət büdcəsinə transfert olunan özdə böyük məbləğlərdir. Biz deyək məsələn bu ilin dövlət büdcəsində dövlət neft fondundan transferlərin xüsusi çəkisi 53% bərabər. 53%-dən hətta bir qədər çoxdur. Yəni, kifayət qədər böyük bir xərcdir və büdcənin yarısından çoxdur artıq gördüyümüz kimi. Bu vəsaitlərin də investisiya layihələrinin xərcləməsi var. Düzdür, burada həmin investisiya xərcləri Milli Məclisdə açıqlanmır. Yəni, o layihələr konkret olaraq bu Milli Məclisdə açıqlanmır. Zaman-zaman biz o məsələni də qaldırırıq. Ancaq hər halda Nazirlər Kabinetinin qərarı ilə, xüsusi qərarla bu investisiya xərclərinin bölünməsi, layihələr üzrə bölünməsi həyata keçirilir və bu istiqamətdə bunu deyək, nəzarət imkanları mövcuddur. İkinci bir tərəfdən, hətta burada adını sadaladığımız layihələrə yalnız dövlət neft fonduna vəsait ayrılmır. Elə Oğuz-Qəbələ-Bakı su kəmərinin özünün icrası ilə bağlı, yalnız layihə yox, layihə ətrafında digər işlərin keçirilməsi ilə bağlı biz görsək investisiya xərclərində müəyyən vəsaitlərin ayrılması həyata keçirilir. O cümlədən digər vəsaitlərin. Yəni faktiki olaraq eyni layihələrə müxtəlif adlar altında müxtəlif mənbələrdən vəsaitin ayrılması gedir. Yəni görürük ki, büdcəsinin, həm dövlət büdcəsindən, həm də neft fondundan. Bəli. Yəni bu da təbii ki, o qarışıqlığı artırır. Və nəhayət, nə qədər bugünkü gündə səmərəli olub-olmamasından asılı olmayaraq, dövlət büdcəsindən ayrılan vəsaitlərə Maliyyə Nazirinin həm cari nəzarət etmə imkanı, yəni həm xəzinədarlıq vasitəsilə ayrılma zamanı nəzarət etmə imkanı, həm daxili auditik qaydasında nəzarət etmə imkanı çoxdur, həm də hesablama palatası vasitəsilə bunlara nəzarət olunur. Bu bəli. Yəni, bu çox mühüm bir məsələdir. İndi, əslində qalsa hesablama palatasının dövlət neft fonduna ayrılan vəsaitlərə də nəzarət etmək səlahiyyəti var. Ancaq faktiki olaraq bu proses həyata keçirilmir. Məsələn, son zamanlar dövlət neft fondunun belə deyək, hesablama palatası tərəfindən audit həyata keçirilir, lakin bu audit daha çox vəsaitin layihələr üzrə ayrılması. Yəni, bu dövlət neft fondunun auditidir. Bu artıq layihələrin auditi və yaxud layihə vəsaitdən xərclənməsinin auditi deyil. Yəni, gördüyümüz kimi burada istər-istəməz məhz fonddan birbaşa layihələr birbaşa ayrılan vəsaitlərin səmərəliyinin və təyinatı üzrə istifadəsinin belə deyək, auditində və yaxud ona nəzarətin təmin olmasında müəyyən problemlər mövcuddur. Və ən ciddi məsələrdən biri ondan ibarətdir ki, bu layihələrə ayrılan vəsait və bu layihələr haqqında məlumatların dövlət neft fondunda ümumi qayda yerləşdirilməsinə baxmayaraq, yəni bu məlumatlar mövcuddur. Hansı layihələr mövcuddur, hansı layihələr nə qədər vəsait ayrılır, bir qədər məlumatlar da hər zaman yerləşdirilir. Vətəndaş cəmiyyətinin bu layihələrin gedişi üzərində, o vəsaitlərin sərf olunması üzərində nəzarət imkanları, ictimai nəzarət imkanları məhduddur. Demək olar ki, bu cür ümumi informasiyalar... İstitusional məlumat əldə etmə, yoxsa maliyyə? Təbii ki, məsələn, biz desək ki, məlumat alma imkanları məhdud, o sadə deyə bilərlər ki, neft fonduna özünüz deyirsiniz, bu layihələr haqqında məlumat yerləşdirilir. Ancaq bir var ki, layihələr və onların gedişəkdən ümumi məlumat, bir də var ki, artıq detallaşdırılmış və həmin vəsaitlərin yerlərdə konkret istifadəsi, məsələn, burada iştirak edən şirkətlər, onların seçilməsi məsələləri, o, məsələn, tenderlərin keçirilməsində şəffaflıq məsələləri,
alınan vəsaitlər, orada xərclənən vəsaitlər və onların nə dərəcədə qənaətli və yaxud artıq sərf olunması haqqında məlumatlar, yəni bu cür məlumatların əldə etməsi imkanları məhduddur. Dövlət neft fonduna təbii ki, müraciət etdikdə informasiya ilə, onlar özlərinin əlində olan informasiyanı verirlər. Yəni, burada biz ciddi bir problemlə üzləşmirik. Ancaq Dövlət Neft Fondunun özündə bəzən bu layihələr üzrə informasiyalar çox ümumi halda olur. Çünki icraçılar onlara ümumi məlumatı verirlər. Artıq detallaşdırılmış məlumatlar icraçılardan alınmalıdır. Yəni, bu icraçılar, məsələn, əsas iki layihə, Samur Abşeron Suvarma Sistemi və Oğuz Qəbələ Bakı Su Kəməri üzrə Azərsu Səhmdar Cəmiyyət. Lakin o tək qurumlardan o detallaşdırılmış informasiyanı almaq çox çətindir. Və biz qədər detallaşdırılmış informasiya deyəndə heç də dövlət sirri olan informasiya nəzərdə tutmuruq. Biz informasiya əldə etmək haqqında qanunla ictimaiyyətə açıqlanmalı olan informasiyanı istəyirik, lakin problemlərlə üzləşirik. Bax, bu ictimai vəsaitlərin xərclənməsi məsələsinə dair Azər müəllim, siz iki institutu qeyd etdiniz. Həm Maliyyə Nazirliyi nəzdində olan xüsusi departament var, dövlət xərclərini nəzarət edən və eyni zamanda hesablama palatası. Bax, bu xərclərə dair və bu investisiya layihələri üzrə bu iki institutun yoxlamaları haqqında hansısa məlumat varmı nəticələri haqqında? Yoxsa ümumiyyətlə bu layihələr üzrə bu dövlət tərəfindən, yəni hökumətin özünün və hesablama palatasının yoxlamaları haqqında hər hansı bir məlumat var mı? Amma üzr istəyirəm, biz yenidən qısa ara verməliyik verilişimizdə. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın, söhbətimiz davam edəcək. Hörmətli tamaşaçılar, müzakirəmiz davam edir. Azər müəllim, siz deyəsən nəsə qeyd etmək istəyirsiniz? Mən sadəcə onu qeyd edeyim ki, məsələn, Maliyyə Nazirliyi daha çox daxili nəzarət və yaxud öz işin təşkili baxımından buna nəzarət edirsə, bəzən onun yoxlamalarına əlçatanlıqla bağlı biz belə deyək ki, böyük ideyalar qaldıra bilmərik. Yəni, bu doğrudan da əslində açılmalıdır o informasiyalar, yəni mən burada bir qəbahət görmürəm. Ancaq hesablama palatası faktiki olaraq doğrudan dövlət adından Ali Maliyyə Nəzarətini həyata keçirən və ictimaiyyətə məlumat verməli olan qurumdur. Əgər biz, məsələn, istənilən ölkənin hesablama palatalarının, yəni o cür qurumlarının saytına girsək, bu cür bütün monitorinqlərin, tədqiqatların, nətijələri mütləq onların saytlarında yerləşdirilir. Bizimkində necə? Bizim hesablama palatasında, belə deyək, ayrı-ayrı yoxlamalar, tədqiqatlar aparır. Lakin bu məlumatlar heç bir halda sayta yerləşdirilmir. Hətta onlarla müraciət elədikdə ki, yəni bu belə bir monitorinq aparmışsınız, belə bir audit keçirilib, yəni sizin iclasınızda bunun müzakirəsi haqqında məlumat saytda yerləşdirilib, belə bir müzakirə olunub, biz o məlumatla tanış olmaq istəyirik, bu informasiyanı əldə etmək mümkün deyil. Yəni, yoxlamalar hətta getsə belə, onun nəticələri ictimaiyyətə açıqlanmır. Çox sağ olun, Azər bəy. Uvar bəy, siz nəzərə alın? Vacib olan cəhətlərdən biri də yalnız dövlət maliyyə nəzarəti deyil, həm də ictimai nəzarətdir. Yəni, bildiyimiz kimi Azərbaycan dövlət büdcəsinə ictimai nəzarət funksiyasını həm də Azərbaycanın Milli Məclisi həyata keçirir. Hesablama Palatasında dövlət büdcəsi ilə bağlı həm onun layihəsi, həm də icrası ilə bağlı hazırladıqları rəyi Milli Məclisin üzvlərinə təqdim eləyir və orada o rəy də müzakirə olunur, rəylə də onların tanış olma imkanları var. Azərbaycan Dövlət Neft Fondu auditor yoxlamasından keçirilir. Amma Azərbaycan Dövlət Neft Fondunun büdcəsi həm gəlirlərlə, həm xərclərlə bağlı yalnız ümumi istiqamətlər üzrə icmal büdcənin tərkibində parlamentə təqdim olunur. Yəni, parlament həmin büdcəni detallaşdırılmış şəkildə müzakirə etməyə ki, o büdcə ilə bağlı hər hansı bir deyək ki, dəyişikliyə qərar vermək səlahiyyətlərinə malik deyil. Ona görə səlahiyyətlərə malikdir, amma praktika yoxdur. Yəni, təcrübədə biz bunu görmürük. Yəni, praktika yoxdur təbii ki, amma mövcud qanunlar, mövcud normativ sənədlər belə bir tələbat da ortalığa qoymur ki, Azərbaycan Dövlət Neft Fondunun büdcəsi detallaşdırılmış şəkildə onun layihə variantında sonra da icra olunandan sonra icrası ilə bağlı hesabat parlamentə təqdim olunmalıdır. Amma prinsipcə axı parlament əgər iradə olarsa, yəqin ki, o icmal büdcə müzakirə edildikdə hansısa nə bilim dəqiqləşdirmələrdir. Məsələ bundan ibarətdir ki, büdcə məsələsi biraz mürəkkəb məsələdir və büdcə özü prosesdir. Bəli. Yəni bu proses başlayır deyək ki, dövlət büdcəsi ilə bağlı fevral ayından. Bəli. Büdcənin tərtibi prosesi. Neft fondunun büdcəsi xeyli sonra ilin axırında təsdiq olunur. Bəli. Yəni, o zaman da yəni o büdcənin parlamentdə müzakirə mərhələsi üstə düşmür. Yəni dövlət büdcəsi ilə bağlı tərtibat gedir, hökumətin büdcəsi hazırlanır, prezidentin büdcəsi
hazırlanır. Sonra prezidentin büdcəsi parlamentə təqdim olunur. Ondan sonra isə prezident onu təsdiq edir. Bu proseslər, yəni bu büdcə proseslərinin heç biri tərtibi ilə və onun müzakirəsi ilə bağlı proseslər Dövlət Neft Fondunun büdcəsi ilə bağlı getmir. Bilirsiniz ki, büdcə sistemi haqqında qanunda dövlət büdcəsi ilə bağlı, eyni zamanda Naxçıvan Muxtar Respublikasının büdcəsi ilə bağlı bu deməli reqlamentləşdirmə nəzərdə tutulubdur. Yəni mərhələlər var orada, o cümlədən icrası ilə bağlı. Amma bizim indi bayaq adını çəkdiyimiz normativ sənədlərdən biri məhz 2001-ci ilin sentyabr 12-sində qəbul edilən Azərbaycan Respublikası Dövlət Neft Fondunun gəlirləri və xərcləri ilə bağlı, yəni onun büdcəsi ilə bağlı normativ sənəddə bu kimi hallar nəzərdə tutulmayıbdır. O halda da deməli biz dövlət büdcəsini müzakirəsinə başlayarkən yalnız icmal büdcədə Neft Fondunun büdcəsinin gəlir və xərcləri ilə bağlı ümumi məlumatları görürük. Ona görə bayaqları Azər müəllim də qeyd elədi, bu Neft Fondunun ümumiyyətlə ayrıca bir büdcəsinin olması və onun gəlir və xərcləri ilə bağlı gedən proseslər və bizə belə qənaətə gəlməyə əsas verir ki, daha səmərəli ola bilərdi ki, biz Neft Fondundan təbii ki, müəyyən limit çərçivəsində Azərbaycan dövlət büdcəsinə transferlər eləyək, amma digər xərcləmələri məhz o transferlərin tərkibində nəzərə almaqla dövlət büdcəsi vasitəsilə həyata keçirək. Nədən buna ehtiyac var? Çünki o Neft Fondunun bugünkü büdcəsinə də baxanda görürük ki, xərclərin çoxu davamlı deyil. Oğuz Qəbələ Bakı su kəməri çəkildi, o xərc maddəsi çıxacaq. Məcburi köşkünlərin Bakı çəkildi, çıxır. Məcburi köşkünlərin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı xərclər də sonsuz deyil. Yəni bunların da bir yekun olacaq və bir neçə ildən sonra o da demir ki, dövlət Neft Fondunun büdcəsindən çıxacaq. Ola bilər ki, davamlı xərclərin istiqamətində biz tapa bilərik ki, hər il Azərbaycan Respublikası xaricdə oxumaq üçün deməli təhsil haqqlarının ödənilməsinə müəyyən vəsait ayrılır və bu il içində 15 milyon vəsait nəzərdə tutulubdur. Biz bunu Azərbaycan dövlət büdcəsindən də eləyə bilərik və yaxud da Təhsil Nazirliyinin büdcəsi vasitəsi ilə də bunu həyata keçirmək olar. Çünki onun üzərində sərancam vermək hüququ, onların seçim prosedurları hamısı bilirsiniz ki, Təhsil Nazirliyi tərəfindən idarə olunur, xüsusi komissiya yaradılıbdır. Yəni bu halda Dövlət Neft Fondunun funksiyalarına da onun daha dəqiqlik gətirə biləcəyik. Çünki o halda biz görəcəyik ki, Dövlət Neft Fondu ehtiyat funksiyasını yerinə yetirir, gələcək nəsillərin fondudur. Dövlət Neft Fondu eyni zamanda dövlət büdcəsi vasitəsilə müəyyən vəsaitlərin iqtisadiyyatda həm büdcə tarazlığını yaratmaq, həm makro iqtisadi, makro maliyyə tarazlığına nail olmaq üçün bir qismini də dövlət büdcəsinə transfer edir və bu Dövlət Neft Fondunun hesab edirəm ki, özünün də arzuladığı bir şey ola bilər. Həm də onun vəsaitlərin xərclənməsi üzərində şəffaflıq imkanlarını artıra bilər. Çünki o zaman ən azı parlamentdə də həmin vəsaitlərin təsdiqatı olacaq. Çünki biz büdcə prosesində görürük ki, bir sıra istiqamətlər üzrə təhsildir, səhiyyədir, sosial müdafiədir, təminatdır. Bu xərclərin təsnifatı açıq şəkildə verilir. Yəni detallaşdırılmış təsnifatı var. Monitorinqin aparmaq, onun üzərində maliyyə nəzarətini həyata keçirmək imkanları da genişlənə bilər. Çox sağ olun, Qubad müəllim. Mən istərdim çox qısa olaraq Kənan bəy hansı sual verim. Deyək ki, Norveçin praktikasında, təcrübəsində dövlət büdcəsi və neft fondu, pensiya fondu ilə münasibətlər necə qurulur? Hansı məhdudiyyətlər var bu barədə xahiş? Elə icazə və Narvesə keçməkdən əvvəl öz hissəmizi bir qədər qısa tamamlayaq. Elə Qubat müəllimin özündə qeyd elətdiyi o Dövlət Neft Fondunun büdcəsinin tərtibi qaydalarının özündə də göstərilib ki, əslində Dövlət Neft Fondunun büdcəsi ilə dövlət büdcəsinin hazırlanması və hətta prezidentə təqdim olunması da paralel getməlidir və ikisi eyni zamanda prezidentə təqdim olunmalıdır. Amma biz görürük ki, yəni tarixdən eyni zamanda neçə dəfə olub ki, dövlət büdcəsi təsdiq olunub, amma neft büdcəsi, Neft Fondunun büdcəsi eyni zamanda Dövlət Neft Fondunun büdcəsi ilin təsdiqi ilə bağlı son tarix də dekabrın bildi. Məsələn, bu il dekabrın 28-i bir qədər gec təsdiqlənir. Yəni, əslində qanunvericilikdə bu cür paralellik nəzərdə tutub, sadəcə bunu ciddi şəkildə bu məhdudiyyətləri, vaxt məhdudiyyətləri və s. gözləmək lazımdır. Bu haqların təsir səviyyələri müxtəlifdir. Yəni, Azərbaycan Respublikasının dövlət büdcəsi sistemi qanundur, amma o tərtibi qaydaları isə qayda səviyyəsindədir. Ona görə bizim əvvəlki verilişlərdə bu arada danışmışdıq. Dövlət Neft Fondu haqqında qanunun, neft gəlirlərinin idarə edilməsi qanunun qanun özünün qəbuluna bir zərurət yaranır. Buyurun, Norveç. Bizə nəyə? Norveçin özünün də nümunəsi maraqlıdır. Deyək ki, lap qonşu ölkələrin, Qazaxıstanın, Rusiyanın da nümunələri maraqlıdır. İstənilən halda bu fondların heç birində bayaq qeyd olunan kimi fonddan büdcəyə transferdən sonra
birbaşa bu cür layihələrə ayırma yoxdur. Ancaq transfertin, büdcə transfertin özü də bizdəki kimi məqsədsiz deyil, təyinatlıdır və qeyri-neft büdcə kəsirinin örtülməsinə yönəlib. Norveçdə hamımız yaxşı bilirik, onların nümunəsi bundan ibarətdir ki, bəlli bir aktivlərin idarə olunmasından o gələn gəlirlik səviyyəsində təqribən 4% civarında, bu 2009-cu il üçün o 4,1% civarında bir ayırmadan söz gedir. O da qeyri-neft büdcə kəsirinin örtülməsi məqsədilə. Bundan əlavə hər hansı bir ayrılma və yaxud da birbaşa bu cür investisiya layihələrinin maliyyələşməsi nəzərdə tutulmayıb. Qazaxıstanın nümunəsində qarantiyalaşmış transfert anlayışı gətiriblər. Onlar xüsusi formulla bu qarantiyalaşmış transferti ayırırlar dövlət büdcəsinə. Bu olur fondun stabilləşmə portfeli. Və bundan sonra qalan yığın portfeli isə ancaq bu cür maliyyə əməliyyatlarında və s. istifadə olunur. Bizdə 2004-cü ildə strategiya ki, qəbul olunub neft gəlirlərinin xərclənməsinə dair, orada məhdudiyyət belədir ki, gəlirlərin pik illərində ən azı 25% gərək yığıma yönəlsin. Yəni, bu çox kiçik bir rəqəmdir ki... Ondan da başqa. Həmin sənətdə belə bir o ifadə olunan... Yəni, var, məhdudiyyət var, amma... O neft fonuna biz onu əlaqələndirə bilmirik. Çünki orada ifadə belədir. Pik dövründə neft qaz gəlirlərinin 25%. Onda gələn əlavə bir hüquqi bir sənəd olmalıdır. Təsbit eləsin ki, Azərbaycanda neft qaz gəlirləri deyəndə neft fondunun vəsaiti nəzərdə tutulur. Yəni, bu baxımdan həm də nəyin 25%-i? Yəni, bütün bunlar hamısı hüquqi baxımdan səlisləşdirilməlidir və transfertlər ancaq qeyri-neft büdcə kəsirinin örtülməsinə məqsədli yönəlməlidir, qalan hissə isə nisbətən açıq və aqressiv maliyyə siyasəti ilə yerləşdirilməlidir. Çox sağ olun, Kənan bəy. Mən istəyərdim, vaxtımız az qalır. Təbii ki, bu neft gəlirlərin xərclənməsinin səmərəliliyini təmin etmək üçün hesabatlılıq və şəffaflıq çox vacib amillərdir. Şəffaflıq sahəsində hansı problemlərimiz var, Azər müəllim? Əslində elə bizim bayaqdan danışdığımız məsələlər də ona əhatə edir. Yəni, nə dərəcədə informasiyalar əl çatanda, nə dərəcədə bəzi. Baxımdan, deyək ki, hansı... Əslində, mən bu şəffaflıqdan danışdaq da bayaqki məsələyə bir də qayıtmaq istəyirəm. Bu büdcə, neft fondu büdcəsi arasında dövlətin bir büdcəsi olmalıdır. Bu, konstitusiyada öz əksini belə tapıb. Dövlət neft fondu öz-özlüyündə büdcə deyil. O vəsaitlərin akkumulyasiyası və idarə edilməsi, düzmü? Bu halda dövlət neft fondunun ayrıca xərc büdcəsinin olması özü bir qədər məntiqsizdir. Ona görə ki, dövlət neft fondundan bayaq haqqında danışdığımız layihələr dövlətin xərcləmələri. Dövlətin xərcləmələri dövlət büdcəsinin xərclər hissəsini öz əksini tapmalıdır. Yəni, artıq buradan görürük ki, biz bugünkü gündə Azərbaycanda dövlətin faktiki olaraq iki büdcəsi formalaşır. Bir, dövlət büdcəsi rəsmi, ikinci dövlət neft fondunun büdcəsi. Yəni, bu, bax, bu özü ilə o şəffaflıqda da, şəffaflığın təmin olunmasında da, proseslərin idarə olunmasında da paralellik yaradır. Çox sağ olun, Azər bəy. Qubat bəy, buyurun. Sabit bəy, mən hesab edirəm ki, bu dövlət neft fondunun əsasnaməsində öz əksini tapıb. Azərbaycan dövlət neft fondunun vəsaitlərin formalaşması və xərclər üzərində bilirsiniz ki, bunun ümumi nəzarəti fondu müşahidə şurası həyata keçirilir və institusional baxımdan həmin şura formalaşanda eyni zamanda ictimai təşkilatların nümayəndələrin təmsilçiliyi də orada nəzərdə tutursa da hələ bugünə kimi vətəndaş cəmiyyətinin nümayəndələri neft fondunun idarə edilməsində iştirak eləyə bilmirlər. O baxımdan hesab eləmək olar ki, bu deməli istiqamətdə yeni təşəbbüslərə ehtiyac var və biz hesab edirik ki, ikinci bir vacib məsələ. Təşəbbüslər kimin tərəfindən? Yəni təşəbbüs vətəndaş cəmiyyəti təşəbbüs göstərib öz tərəfindən. Artıq bu təşəbbüsün qiymətləndirilməsi və dəyərləndirilməsi bilindiyi kimi Azərbaycan Respublikasının prezidentinin səlahiyyətindədir və prezident müşahidə şurasının tərkibini müəyyənləşdirərkən ictimai birliklərin, vətəndaş cəmiyyəti nümayəndələrinin orada təmsilçiliyinə də şərait yaratmaqla neft fondunun idarə edilməsində həm ictimai iştirakçılığa təmin edə bilər, həm də ki, neft fondunun özünün şəffaflığına böyük bir töhfə ola bilər bu. İkinci bir məsələ fondun özünün şəffaflıq nöqteyi nəzərindən, hesabatlıq nöqteyi nəzərindən daha belə deyək ki, nüfuzlu olması üçün mütləq müvafiq deməli qanun olması vacibdir. Biz burada danışıqlarımız hamısı deməli neft və qaz gəlirlərinin idarə edilməsi ilə bağlıdır. Belə bir qanun ola bilər, neft fondu ilə bağlı ayrıca bir qanun ola bilər. Yəni ikisini birləşdirib bir qanun şəklində də biz təqdim edə bilərik. Əsas məsələ ondan ibarətdir ki, qanun olarkən parlamentdə prosesə müdaxilə eləmək və prosesdə iştirak eləmək imkanlarına malik olacaq. Və nəhayət sonuncu məsələ, mən hesab edirəm ki, bu
auditdir, dövlət maliyyə nəzarəti istiqamətində olan məsələlərdir. Neft fondu beynəlxalq səviyyədə tanınmış auditor şirkət tərəfindən hər il yoxlanılır. Yəni bunun bizə şübhəmiz yoxdur. Amma çox yaxşı olardı ki, ali dövlət maliyyə nəzarət orqanlarında neft fondunun məhz büdcə xərcləmələri üzərində deməli nəzarəti genişləndirsinlər və bu istiqamətdə deməli rəyləri ilə, hesabatları ilə vətəndaş cəmiyyətini də deyək, tanış eləsinlər. Çox sağ olun. Buyurun. Sabit müəllim, Azərbaycanda Dövlət Neft Fondu aktiv fəaliyyəti başladığı 2001-ci ildən artıq 10 il keçir. Və bu 10 il ərzində dünyada ümumiyyətlə o qədər ciddi maliyyə, iqtisadi proseslər baş verib ki, ən azı elə investisiya portfelinin optimal dairə olunması üçün bu qaydalarda bu neft fondunun həm vəsaitlərin dairə olunması haqqında qaydalarda, həm büdcəsi ilə qaydalarda bəzi dəyişikliklər etmək lazımdır. Yəni, bu hüquqi dəyişikliklər siz dediniz nədən ibarətdir? Bu, həmin ehtiyacdır. Bir dənə kiçik nümunə gətirim. Deyək ki, həmin qaydalara əsasən dövlət neft fondunun vəsaitləri daşınmaz əmlaka yönəldilə bilməz. Həmin məhdudiyyət 2008-ci ilə qədər Norveçdə də var idi. Amma 2008-ci ildə görəndə ki, böhran nəticəsində bütün dünyada daşınmaz əmlakın qiymətləri kəskin ucuzlaşır, Norveç fondu çox çevik reaksiya verərək qaydaları dəyişdi və belə bir 5%-li hədd qoydu ki, investisiya portfelinin 5%-i daşınmaz əmlaka yönəldilə bilər və bunlar həmin investisiyanı yönəldilər təqribən 20 milyard dollar civarında. Və bu birbaşa uduşlu investisiya strategiyası idi. O cümlədən qızıl və metallarla bağlı məhdudiyyət var. Bu da yumşaldılmalıdır. Qızılın unsiyasının qiyməti tarixi ərzində pik nöqtəyə çatdı, 1300 dollarda keçdi. Yəni bu bir mənalı şəkildə bunlar gəlirli investisiya istiqamətləri ki, tədricən bu istiqamətlərə də baxıla bilər. İnstitusional strukturu baxımından isə müəyyən qədər korporativləşməlidir. Bu gün özündə neft fonda bu trendlər hiss olunur. İstəyirlər ki, trader sisteminə keçsinlər. Yəni, onlar artıq işçi qəbul edəndə də demirlər ki, bu digər dövlət qurumlarında olduğu kimi bu mütəxəssisdir, baş mütəxəssisdir və s. Onlar deyirlər ki, trader. Yəni, bu cür pozisiya ilə götürürlər. Ancaq bu istiqamət bir qədər genişlənməlidir və məsələn, deyək ki, son nəticədə eləmək lazım ki, aktivlərin dar olmasından gələn vəsaitlər bir qədər çoxalsın. 2011-ci il üçün büdcədə dövlət neft fondunun aktivlərindən gələn vəsaitlər 340 milyon manat nəzərdə tutulub. Azər bəy, vaxtımız çox az qalıb. Mən bilirəm ki, sizin mərkəz neft gəlirlərinin xərclənməsi ilə əlaqədar müəyyən tədqiqatlar aparıb, sosial sahədə xüsusilə. Bu barədə bir məlumat verə bilərdiniz. Əslində, dövlət neft fondu, ümumiyyətlə, neft gəlirlərinin sosial sahələrə yönəldilməsindən, neft fondunun vəsaitlərinin yönəldilməsi arasında yenə biz bir çərçivə qoymalı oluruq. Ona görə ki, dövlət neft fondunun vəsaitlərinin bir hissəsi büdcəyə transfer olunur, dövlət büdcəsinə və dövlət büdcəsi vasitəsilə biz bilirik müxtəlif infrastruktur layihələrinə, o cümlədən sosial xarakterli layihələrə, məsələn, məktəb tikintisi, səhiyyə obyektlərinin tikintisi, idman komplekslərinin tikintisi, mədəniyyət obyektlərinin tikintisinə ayrılır. Dövlət neft fondunun özündən isə, bayaq adlarına sadaladığımız layihələrin böyük əksəriyyəti, bəzilərin infrastrukturu, digərləri, birbaşa sosial layihələr. Neft gəlirlərin artması, sosial sahədə o ayırmaların, xərclərin artmasına gətiribdir mi, yoxsa yox? Ümumiyyətlə, əgər biz nəzərə alsaq ki, Azərbaycan dövlət büdcəsinin... Dövlət əhəmiyyət, infrastruktur layihələrinin... Yəni, infrastruktur layihələrinin böyük əksəriyyəti də sosial xarakterli infrastrukturdur. Ancaq biz yenə deyirik ki, bu gün dövlət büdcəsinin özünün gəlirlərinin 70-80 faizi bu və ya digər formunda neft sektorundan, neft gəlirlərindən formalaşır. Bəli. Və büdcənin də əksər hissəsi sosial xərclərə yönəldilir. Təbii ki, bu gün dövlət siyasətində üstünlük o təşkil edir ki, sosial məqsədlərə yönəldilən vəsaitlər də daha çox sosial infrastruktur layihələrinə yönəldilir və adı da şəkildə bu hesab olunur ki, təbii ki, biz ərazi bu infrastrukturun yenidən qurulmasına ehtiyac var. Ancaq bununla yanaşı sosial rifah məsələsi deyil. Mən də deyirəm də. Ancaq bununla yanaşı sosial infrastrukturun yaxşılaşdırılması hələ sosial rifahın doğrudan da birbaşa təsir demək deyil. Sosial rifahın yaxşılaşdırılması üçün bilavasitə dövlət büdcəsindən büdcə təşkilatlarının maliyyələşən qurumlarda olan insanların gəlirlərinin artırılması, yəni əmək haqlarının yüksəldilməsi, pensiyaçıların, digər belə deyək ki, büdcədən asılı olan insanların gəlirlərinin artırılmasına şərait yaradılmalıdır. Təəssüf ki, bu istiqamətdə bizdə çox konservativ bir siyasət həyata keçirilir. Gəlirlərin artırılmasında çox cüzi məbləğlər həyata keçirilir və o adı altındakı bu gəlirlərin bundan artıq artırılması, yəni əmək haqlarının, pensiyaların güya ki, ildə 5-10%-dən artıq artırılması ölkədə ciddi inflyasiya gətirib çıxara bilər. Təbii ki, bu ciddi bir müzakirə obyektidir. Ancaq mən hesab edirəm ki, bu gün Azərbaycan iqtisadiyyatında inflyasiyanın kökündə dayanan bu gəlirlərin artırılması deyil. Əslində qalsa, birinci ölkə iqtisadiyyatında olan inhisarçılıqdır.
İkincisi isə sadəcə həmin sahələrdə, sosial sahələrdə islahatların lazım sürətdə aparılmaması. Çox sağ olun, Azər bəy. Hamza təşəkkürümüzü bildirirəm. Təəssüf ki, vaxtımız bitib. Mövzu çox maraqlı, ancaq bu barədə təbii ki, çox danışmaq olar. Hörmətli tamaşaçılar, bizi izləyin. Neft gəlirləri ilə əlaqəli söhbətlərimiz davam edəcək və anonslardan siz bu barədə xəbər əldə edə biləcəksiniz. Yeni görüşlərə qədər sağ olun.